Polis əməkdaşları tərəfindən ölkə ərazisində narkotiklərin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində intensiv mübarizə tədbirləri davam etdirilir. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsi tərəfindən Astara rayonunda keçirilən növbəti tədbir zamanı rayonun Sım kəndində yaşayan Xətayi Xalıqov və qohumu Afşin Salayev saxlanılıblar. Onlardan və Xətayi Xalıqovun idarə etdiyi avtomobildən tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş 61 kilogram marihuana və narkotiklərin qanunsuz dövriyyəsində istifadə etdikləri 4 ədəd bank kartı aşkarlanıb. Araşdırmalarla müəyyən edilib ki, saxlanılanlar şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşı ilə əlbir olaraq qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik maddələrin gətirilməsini təşkil edib və marihuananı Sım kəndi ərazisində əldə ediblər. Onlar maddi qazan cəlb etmək məqsədi ilə həmin narkotikləri ayrı-ayrı şəxslərə çatdırmağı planlaşdırıblar. Avtomobilini təqdim etdiyiniz kişilərə nə vaxt əldə etmişsiniz? 2 gün bundan qabaq. Asay razı Sım kəndi. Abbas adında bir İranlıdan həmkarım Afşin. Yer deməli idi, həmin yerdə qoymalı idi, götürəcəkdilər. 40 min verməli idi, biz də aramızda bölmə, bölüşərdik. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir.